Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı sanitar-epidemioloji vəziyyət, ölkə əhalisi arasında virusa yoluxanların ümumi sayı və xəstələrin sağalma dinamikası nəzərə alınaraq, xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qisminin yumşadılmasına qərar verilib. Ox24.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Mövcud sanitar-epidemioloji vəziyyət, aktiv xəstə sayı və yoluxma sürəti əsas götürülməklə 18 may 2020-ci il saat 00:00-dan itibarən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə yaşayış yerini SMS icazə ilə icazegov.az portalında qeydiyyatdan keçməklə xidməti vəziqə və ya iş yeri barədə arayış əsasında tək etmək sistemi ləğv olunur. Bulvar, park və istirahat məkanlarına giriş tətbiq olunan məhdudiyyət 10 nəfərdən artıq qruplarda cəmləşməmək şərti ilə götürülür. Restoran, kafe, çay evlərində, eləcə də bütün ictimai əyaşə məkanlarında müştərilərə yenidən xidmət saat 18:00-dan 18:00-dək bərpa olunur.